Gəncədə 58 yaşlı qadın qətlə yetirilib. 1980-ci il təvəllüdlü Əhmədova Məhəbbət Qədir qızı, 1963-cü il təvəllüdlü Məmmədova Sücayət Əli qızını bıçaqlayaraq onu öldürüb. Faktla bağlı araşdırma aparılır. Digər dəhşətli hadisə isə Sabunçu rayonunda baş verib. Hadisə avqustun 30-u saat 20:15 radələrində Bakıxanov qəsəbəsi Qəmbərov küçəsi 4-də yerləşən yataqxanada qeyd alınıb. Belə ki, həmin ünvanda yaşayan 1996-cı il təvəllüdlü Əfsanə İdris qızı Əhmədova mənzilin pəncərəsindən şal ilə özünü asaraq intihar edib. Faktla bağlı Sabunçu rayon polis idarəsinin 13-cü polis bölməsində araşdırma aparılır.